sən eləmisən. O kadar. Mən eləməmişəm. Mən sırtıqam, yağını demişəm ki, girməyi köynə yap. Eləməyəm, amma utanırsınızsa bu variantı işlədə bilərsiniz. Sababız xeyir, sababız xeyir. Mən istəyirəm. Rüyəm istəyirəm. Acam deyirəm, acmışam. Paltar istəyirəm, deyirəm, paltar istəyirəm. Nəsə istəyirəm. Elə deyirəm ki, yəni pul olmasa belə mənə desin ki, yoxumdur da. Yəni mən o səmimiyyəti yaradıram. Amma oğlanla çalışır, səmimi davranır. Lox kim oturmayın yanında, göy utanır. Səmimi ol da, səmimi ol ki, sən hər şey eləsin. Səmimi olmasan eləməyəcək. Səmimi ol da, münasibətimizdən çox şey asılı. Mən istəyirəm, niyə istəmirəm? Mənə məsəl üçün deyirdi ki, rəhmətlik. Gedirəm özümə paltar almağa. Dedim ki, mən də gəyirəm. Mən də al. Yox, deyə bilmirəm, xoşu. Deyir də, hə, yaxşı hazırlaş, gəyib aparam sən. Gəyirdi, apardı, gedirdi, o üstünə alanda mənə də alırdı. Yəni, mən... Məndən cəsiz paltar alsam, mən özümü çırıb qoyardım yerə. Yəni, niyə də, niyə?